Bismillahirrahmanirrahim. Böyük alimlerden biri buyurur ki, mən Məşəd şəhərində İmam Rıza aleyhisselamın ziyaretgahında idim. Hərəmin müxtəlif güşələrində bir-birindən xəbərsiz üç nəfər dəyərli alim dualar məcmuəsi olan Məfatihul Cinandan dualar oxuyurdular. Onların hər üçü Allahın rəhmətinə qovuşublar. Bu üç nəfər alim Məşəd şəhərinin ən önəmli alimlərindən hesab olunurdu. Bunlar ilahi övliyadan sayılan Ayətullah Mircavad Ağa Tehrani, Ayətullah Mirbari və məşhur Xətib Ağay Fəlsəfinin qardaşı Ayətullah Fəlsəfi idi. Həmin alim deyir ki, mən ayrı-ayrılıqda bu üç nəfər ali cənabla görüşdüm və onlara eyni sualı verdim. Biz İmam Rızanın ziyarətinə gələndə özümüz üçün ən mühüm hansı duanı etməyimizi məsləhət görürsünüz? Qəribədir ki, hər üç alim bir-birindən xəbərsiz halda eyni cavabı verdilər. Aqibətinizin xeyirli olmasını dua edin. Çünki bundan üstün bir duamız yoxdur. Həmin şəxs deyir ki, mən Məşəd şəhərindən yola çıxdım. Müqəddəs Qum şəhərinə gəldim və Ayətullah Gülpayqani rəhmətullahi aleyhin huzuruna getdim. O dəyərli müçtəhidə də eyni həmin sualı verdim. Biz özümüz üçün ən mühüm hansı duanı oxusaq yaxşı olar? O cənab bir qədər fikrə gedib sonra cavab verdi. Mən aqibətin xeyirliyindən üstün bir dua bilmirəm. Burada bir məsələni də qeyd edək ki, insanın aqibətinin xeyir olmasına zəmanət verən əsas amillərdən biri də ata-anaya qulluq və yaxşılıq etməkdir. Xudaya, bizim işlərimizin axırını xeyir eylə.